Günün ən mühüm hadisələrinin təqdimatı ilə ATV Xəbərin əsas buraxılışının efir vaxtıdır. Xoş gördük. Ukrayna Prezidenti Volodimir Zelenski Prezident İlham Əliyevə zəng edib. Zelenski Azərbaycanın Ukraynaya göstərdiyi əhəmiyyətli humanitar yardıma xüsusən qış şəraitində enerji sektoruna verilən dəstəyə görə təşəkkürünü bildirib. Telefon söhbəti əsnasında dövlətlərin suverenliyinə və ərazi bütövlüyünə bir daha dəstək ifadə olunub. Regional təhlükəsizlik, mövcud təhdidlər və gələcək əməkdaşlıq formatlarına dair fikir mübadiləsi aparılıb. Rəsmi Bakı regiondan uzaq ölkələrlə regionun problemlərini müzakirə etməyə lüzum görmür. Hesab edir ki, bu məsələlər regional çərçivədə müzakirə və həll edilə bilər. Azərbaycan İspaniyanın Granada şəhərində sabaha planlaşdırılan 5 tərəfli görüşdən imtina etdi. Azərbaycan, Avropa İttifaqı, Fransa və Almanya liderləri. Ermənistanın baş nazirinin iştirakı ilə planlaşdırılan görüşdə rəsmi Bakı Türkiyənin iştirakını israr etsə də buna imkan verilməyib. Bu məsələdə Fransa və Almanya xüsusi canfəşanlıq nümayiş etdirib və gözlənilən nəticə yaranan anti-Azərbaycan mühitində Bakı qətiyyətli mövqeyi nümayiş etdirərək görüşdə iştirakdan imtina edir. Avropa Siyasi Birliyinin 3-cü samiti çərçivəsində İspaniyanın Granada şəhərində baş tutacaq görüşdən Azərbaycanın imtina etməsi ilə Bakı nümayiş etdirdi ki, anti-Azərbaycan mühitinin hakim olacağı bir görüşdə iştirak lazımsızdı. Rəsmi Bakı sülh müqaviləsinin imzalanmasında nəticə yönümlü istənilən platformanı müsbət qarşıladığını hər zaman bəyan edib. Amma Fransanın destruktiv mövqeyi bu görüşdən imtinanın əsas səbəbidir. Azərbaycan lokal antiterror tədbirləri ilə öz dövlət suverenliyini bərpa etdi və bundan daha çox Fransa narahat oldu. Macron administrasiyasında təpədən dırnağa hər kəs anti-Azərbaycan xarakterli bəyanatlar verdilər. Belə məqamda təklif olunan 5 tərəfli formatın anti-Azərbaycan atmosferində keçəcəyinə şübhə yox idi. Qeyd edək ki, Azərbaycan görüşdə Türkiyənin iştirakını təklif etmişdi, lakin Fransa və Almanya buna qarşı olub və onların israrı qəbul edilib. Azərbaycana qarşı haqsız mövqeyinə qədər Fransanın ya mövqeyini dəyişdirməyini, balanslı mövqeyi sərgiləməyini, ya da görüşlərdə iştirak etməməyini istəyirdi. Xatırlayırsınızsa, keçən il bu məsələdə hətta bir dəfə problemdə olmuşdu və son dəqiqədə ləğv olunmuşdu görüş. Bu dəfə sizin Azərbaycan tərəfinin bir təklifi oldu. Türkiyədə görüşlərdə iştirak eləsin. Anti-Azərbaycan bir apava formalaşmaması üçün. Qarşı tərəf də bunu qəbul etmədi. Və bu o deməkdir ki, bunlar qərəzli bir mövqə göstərirlər. Və bu da azmış kimi bir də Fransanın Xarici İşlər Nazirliyi Ermənistana gələrək Azərbaycana qarşı haqsız açıqlamalar verdi və eyni zamanda Ermənistanla da hərbi texniki sahədə müqavilə imzaladılar. Əfsuslar olsun ki, anti-Azərbaycan cəbhəsində qoşulanlar sırasında Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişel də var. Belə ki, Euronews-a müsahibəsində Mişel Azərbaycanı ittiham edən fikirlər səsləndirib. Bu deməkdir ki, işğalcı bir dövləti yenidən müharibəyə hazırlayırlar. Onun hər hansı bir sülh sazişi imzalanması üçün ciddi bir addım atmırlar. Bu səbəbdən Azərbaycan tərəfi bu görüşlərin mənasız olduğunu və Azərbaycana qarşı APAV-ın formalaşdırılmağa məqsəd qoyduğu qarşısına düşündüyü üçün məncə cənab prezident bu görüşdə iştirakdan imtina elədi. Ekspertlər hesab edir ki, belə qərəzli, qeyri-obyektiv və qüsurlu mühitə Bakının ehtiyacı yoxdur. Regionun problemləri məhz region çərçivəsində həll edilməlidir. Bununla yanaşı, əvvəlki Azərbaycan, Ermənistan, Avropa İttifaqı formatı gündəmə gələrsə, Azərbaycan görüşdə iştirak edə bilər. Bir şərtlə ki, orada Fransa olmasın. Fransanın qatıldığı istənilən format Bakı üçün məqbul deyil. Məleh İnqilablı, Şəhriyar Əhmədli, ATV Xəbər. Dövlət Miqrasiya Xidməti və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi Qarabağdakı ermənilərin reinteqrasiyası prosesi ilə bağlı birgə məlumat yayıb. Bildirilir ki, prosesə qoşulmaq məqsədi ilə ilkin qeydiyyata alınmaq üçün fiziki olaraq yerində 13, bu məqsədlə yaradılmış reintegration.gov.az xüsusi portal vasitəsilə elektron qaydada 2 nəfər olmaqla ümumilikdə 15 erməni sakin könüllü müraciət edib. Sakinlərin hər birinin ilkin qeydiyyata dair müraciəti qəbul olunub. Müraciət edənlər Qarabağ İqtisadi rayonunda yaşamaq və Ermənistan vətəndaşlığından çıxaraq Azərbaycan vətəndaşlığını qəbul etməklə dövlətin himayəsindən istifadə etmək istəklərini çatdırıb. Ermənistan Qarabağda yaşayan ermənilərin Azərbaycan cəmiyyətinə reinteqrasiyasına mane olur. Ölkənin əksər provayderləri Azərbaycanın dövlət qurumlarına məxsus bəzi domen adlarını Ermənistan ərazisindən insanların daxil olunmasına mane olmaq üçün
öz tərəfində blokda saxlayır. Xüsusi rabitə və informasiya təhlükəsizliyi dövlət xidməti məlumat verir ki, portaldan hazırda Qarabağda yaşayan ermənilərlə yanaşı Ermənistana getmiş sakinlərin də istifadəsinə şərait yaradılıb. Lakin aparılan müşahidələr nəticəsində məlum olub ki, yeni istifadəyə verilən portal Ermənistan ərazisindən insanların daxil olmasına maniyə olmaq üçün bağlanıb. Buna baxmayaraq, saytın domeninin real IP ünvanı xüsusi rabitə və informasiya təhlükəsizliyi dövlət xidmətinin mütəxəssisləri tərəfindən gizlədilməklə bloklanmadan yayındırılıb və Ermənistan ərazisindən insanların sayta daxil olmasına imkan bərpa edilib. 3 il əvvəl 2020-ci il oktyabrın 4-də növbəti erməni terroru ilə sarsıldıq. Döyüş meydanında qüdrətli Azərbaycan ordusu qarşısında aciz qalan düşmən mülk əhalini hədəfə çevirməklə mənfur xislətini bir daha nümayiş etdirdi. Erməni terrorçularının əli növbəti dəfə günahsız insanların qanına batdı. Qisas isə dərhal döyüş meydanında alındı. 3 il öncə Ermənistan Silahlı Qüvvələri döyüş meydanında ağır məğlubiyyətini həzm etməyərək uşaqlardan, qadınlardan, qocalardan qisas almağa çalışdı. Bu dəfə Azərbaycanın ikinci böyük şəhəri Gəncədəki mülki əhalini hədəf aldı. Səhər saat 10:30-da ermənilərin atdığı raket Əziz Əliyev küçəsindəki fərdi yaşayış evlərinə düşdü. Erməni terroru nəticəsində bir mülki şəxs, 21 yaşlı Tunar Əliyev şəhid oldu, bir neçə nəfər ağır yaralandı, infrastruktura və tarixi tikililərə də ziyan dəydi. 21 yaşı heç tamam olmamış. Əsgərlikdən 6-7 ay idi gəlmişdi. Təzə işə başlamışdı, onun da arzuları var idi, işləsin, özünə nəsə bir həyat qursun. Həmin gün təxminən bir saat sonra ermənilər Gəncəyə ikinci dəfə raket atdı. Bu raket isə şəhərin mərkəzinə yaxın olan Əli Nəzmi küçəsində yerləşən iki mərtəbəli 16 ailənin yaşadığı binaya düşdü. Raket zərbəsindən 10 nəfər yaralandı. İkinci bizim evə atıldı. Atılandan sonra mənim qonşumun nəvəsi xəsarət aldı. Mən almışdım, nəvəm almışdı, yoldaşım çox ciddi zərər almışdı. Əlbəttə ki, Gəncənin qisası döyüş meydanında dərhal alındı. Həmin gün Cəbrail azad olundu. Vətən müharibəsində Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə rəşadətli ordumuzun əks hücum əməliyyatı ilə Cəbrail işğaldan azad edilən ilk şəhər oldu. Cəbrayıl rayonunun erməni işğalından azad olunması ordumuzun Xocavənd rayonunun cənub kəndləri və strateji Hadrut qəsəbəsi istiqamətində hərbi əməliyyatlar keçirməsi üçün geniş imkanlar yaratdı. Bu il iyulun 31-də Prezident İlham Əliyev Azərbaycan Respublikasının işğaldan azad edilmiş əraziləri üzrə şəhər günlərinin təsis edilməsi haqqında sərəncam imzaladı. Vətən müharibəsində qazanılmış tarixi qələbəni əbədiləşdirmək məqsədi daşıyan sərəncam əsasən 4 oktyabr Cəbrayıl şəhəri günü kimi hər il təntənəli şəkildə qeyd olunacaq. Şəlalə Haşirinova, ATV Xəbər. Mənim əmrimə əsasən bugün Ermənistan ordusu Gəncə şəhərindəki hərbi obyektləri zərərsizləşdirmək üçün bir neçə raket zərbəsi indirib. Bu bəyanatı, dırnaqarası bəyanatı, keçmiş dırnaqarası separatçıların keçmiş dırnaqarası prezidenti Arayik Arutunyan 3 il əvvəl vermişdi. Gəncədə 26 günahsız insanın ölümünə səbəb olan terror aktının müəllifi bugün Azərbaycan ədalətinin mühakiməsindədir. Fonda onun Dövlət Təhlükəsizliyi Xidmətinin əməkdaşları tərəfindən saxlanması anının kadrlarını görürsünüz. Gəncə terrorunun 3-cü il dönümündə Arayik Arutunyan Bakıda ədalət qarşısında törətdiyi insanlıq əleyhinə cinayətlərə görə cavab verir. Və bu həmin Arutunyandır ki, 2020-ci ildə keçirdiyi brifinqdə bir neçə günə düşmən diz üstə çöktürüləcək demişdi. Azərbaycan suverenliyini bərpa edərək Arutunyan və komandasını diz çöktürdü. İndi isə hesab vaxtıdır. Bizim erməni xalqı ilə heç bir problemimiz yoxdur. Ədavətimiz də yoxdur. Bütün haqsızlıqlara baxmayaraq, bütün kriminal Ermənistan rejimi tərəfindən törədilmiş cinayətlərə baxmayaraq, biz erməni xalqını bu cinayətlərdə heç vaxt günahlandırmamışıq. Xocalı soyqırımında, şəhərlərimizin, kəndlərimizin dağıdılmasında, qəbirlərin qazılmasında biz erməni xalqını günahlandırmamışıq. Biz kriminal rejimin ünsürlərini, başda duranlarını ittiham eləmişik və onları məsuliyyətə biz cəlb edirik və edəcəyik. Bəziləri artıq öz layiqli cəzasını alıblar, bəziləri də
alacaklar. Bəli, proses artık başlayıb. Azərbaycan öz haqq işində yenə də qərarlıdır. 30 ilə yaxın Azərbaycan torpaqlarında hərbi cinayət törədənlər, dinc insanları qətlə yetirənlər, şəhər və kəndlərin ateşə tutulmasına əmr verənlər. Heç darıxmayın, bir-bir növbə hamınıza çatacaq. Əmin olun, Azərbaycanın Ədalət Məhkəməsi harda olsanız da dalınıza mütləq gələcək. Bir zamanlar Qarabağ torpağında dik tutduğunuz başlarınızın indi aşağı dikilən vaxtıdır. Bizləri hədəliyən dillərinizin indi kəsilən məqamıdır. Mənim sərəncamımla Arçaq Silahlı Qüvvələr Bölmələri yaylım raket ateş sistemi ilə Qancaq şəhərini vurmuşlar. Özünüzə gəlin. Özünüzə gəlin. Çünki daha böyük şəhərləri vurmağa ehtiyac olarsa, digər şəhərləri vurmağa davam edəcək. O, xəbərdarlıq ateşi idi. Qələbə bizimlə olacaq. Separatçı quldur dəstəsinin dırnaqarası prezidenti Arayik Arutunyan 3 il əvvəl oktyabrın 4-də Gəncədə törədilmiş hərbi cinayətlərə görə qürurlanıb Azərbaycana hərbi zorba gəlirdi. Bizi özümüzə gəlməyə çağırırdı. Amma Arayik o zaman unudurdu ki, onun bu çıxışı təkcə Gəncədə baş verənlərə görə əsil məhkəmə subyekti, törətdiyi cinayətlərin etirafına dair əsaslı dəlillərdir. İndi quldurbaşı buyur cavab ver. Talihin ironiyası, yoxsa tarixin ədalətidirmi, üstündən heç 3 il də keçmədi. Gəncə soyqırımının il dönümü günündə Arayikin ilk dindirilmə prosesi başladı. Məhz Gəncəni Arayik Arutunyanın əmri ilə istifadə olunması qadağa olan ümumiyyətlə raketlər vasitəsilə vurmuşdular və orada da Allah rəhmət eləsin çox saylı itkilər olmuşdu, şəhid vermişdi. Arayikin Azərbaycan Cinayət Məcəlləsinin 15-dən çox maddəsi ilə ona ittihamlar irəli sürülür. Çünki təbii ki, bu ittihamlara cavab verməlidir. Həm qondarma qurumun, separatçı qurumun qondarma rəhbəri kimi. Arayikin indi Gəncə Məhkəməsi qarşısına çıxarılması heç də pis olmazdı. Bəlkə elə Gəncədə də cəzasını çəkməsi lap yerinə düşərdi. Çünki quldurbaşının cəzasını çəkdiyi illər onun üçün heç də boşuna keçməz. Havasını udduğu, suyunu istəyi bölgənin insanları ilə təmasları Arayika əsl həyat dərsi olardı. Onun aqibəti timsalında başqaları da başa düşərdi ki, kimlərinsə himayəsinə sığınıb xoruzlanmaq ancaq gün ortaya qədər çəkir. O ki, qaldı o birilərinin Ədalət Məhkəməsi qarşısına çıxarılmasına, nəyi, necə və nə vaxt etməyi bacaranlar üçün bu da problem deyil. Vüqar Bektaş, ATV Xəbər. Qarabağdakı separatçıların dırnaqarası rəhbərlərindən Azərbaycanın xüsusi xidmət orqanları tərəfindən saxlanaraq həbs edilən Ruben Vardanyan susqunluğunu pozub. Kaliber Az məlumat verir ki, 2022-ci ildə Rusiya vətəndaşlığından imtina edən və Qarabağdakı separatçı rejim layihəsini dirçətmək üçün Xankəndiyə göndərilən erməni əsilli milyarder İndi çox fəal şəkildə azərbaycanlılara açıqlamalar verir. Özünün xaricdəki əlaqələri barədə danışır. Onun bu ifadələrindən sonra Avropa Parlamenti, Amerika Birləşmiş Ştatları Konqresi, Samantha Power, çoxsaylı dırnaqarası jurnalist, ekspertlər və hüquq müdafiəçilərinin başı ağrıyacaq. Çünki Azərbaycan tərəfi Vardanyanın sözü gedən qurum və şəxslərlə təmaslarına dair sənədli sübutlar əldə edib. Onlarla siyasi və informasiya xarakterli lobiçilik fəaliyyətinin müəyyən tapşırıqlarını həyata keçirmək üçün açıq maliyyə sövdələşmələri aparılıb. Dünya ictimaiyyəti Vardanyanın Carnegie fondu ilə əməkdaşlığının təfərrüatından tezliklə xəbərdar olacaq. Britaniyalı mütəxəssis Thomas De Waal hazırlaşmalıdır. Ona xoşa gəlməz sürprizlər gözləyir. Çünki hər sir bəlli olur. İstintaqın təfərrüatı açıqlananda və sənədləşdiriləndə qalmaqallar Avropa Parlamentini, Amerika Birləşmiş Ştatları Konqresini və Dövlət Departamentini silkələyəcək. Hələ kiçik balıqları demirik deyə sayt yazır. USAID-in rəhbəri Samantha Power-in də Ruben Vardanyanla yumşaq desək, çox yaxın təmaslarının təfərrüatı Azərbaycana məlum olub. Ümumiyyətlə, sadəcə inanılmaz mənzərə ortaya çıxır. Amerika Birləşmiş Ştatları administrasiyasının əsas fiqurlarından olan Samantha Ruben Vardanyanla əməkdaşlıq edir. İndi əsas sual budur. Kim kimin üçün işləyib? İstisna etmək olmaz ki, Ruben Vardanyan erməni ənənələrinə uyğun olaraq ikili agent olub. Nəticədə Rusiya hakimiyyətinin görən gözləri ondan sadəcə olaraq canını qutarıb. Moskvanın Vardanyanın həbsinə biganə olması buna sübutdur deyə məlumatda qeyd olunur.
Birinci Qarabağ müharibəsində etkin düşən şəhid Seyfullah Veytullah oğlu Tayırovun nəşi doğulduğu Saatlı rayonunun Cəfərxan kəndinə gətirilib. Ondan vida mərasimi keçiriləndən sonra rayonun Şirinbəyli kənd qəbristanlığında torpağa tapşırılıb. Qeyd edək ki, Saatlıda məskunlaşmış Axska türklərindən olan Seyfullah Tayırov 1973-cü il fevralın 1-də rayonun Cəfərxan kəndində doğulub. 91-92-ci illərdə Sovet ordusunda xidmət edib. Xidmətini yarımçıq qoyaraq vətənə qayıdan Seyfullah Tayırov könüllü olaraq Qarabağ uğrunda gedən döyüşlərə qatılıb. Müharibədə kəşfiyyatçı kimi iştirak edib, xüsusi tapşırıqların yerinə yetirilməsində şücaətlər göstərib və ermənilərin baş leytinant rütbəsində olan Vardan adlı zabitini əsir götürüb. 31 avqust 1993-cü ildə Füzuli rayonunun Kürd Mahmudlu kəndi ərazisində itkin düşüb. Bu vaxta dək ondan heç bir məlumat yox idi. Onun qalıqları itkin düşəndən 30 il sonra Xocavəndin Edilli kəndində kütləvi məzarlıqda aşkarlanıb. Kütləvi məzarlıqda basdırılan 12 şəxsə aid qalıqların kəllə sümüklərində küt alət izləri, güllə və iti alətin deşdiyi izlər müşahidə olunub. Onlar məftil və kəndirlərdən istifadə edilməklə əl-ayaqları bağlı halda aşkarlanıb. Aparılan müayinələrlə qalıqlarından birinin Seyfullah Tayırova aid olduğu müəyyənləşib. Çox sağ olun. Allah şəhidimizə rəhmət eləsin. Allah rəhmət eləsin. Allah sizi qorusun. Var olasınız. Kürd Mahmudlu kəndinin döyüşündə orada yaralandı. Öz briqadası ilə bir yerdə. Hamısı əsir düşdü, yaralandılar. Sonra apardılar ki, bunları malıcə eləyələr, neynəyələr, nə qayrılar. Nə işkəncələr veriblər, nə eləyirlər, nə qayrılar. Aparıb o orada bastırırlar. Dövlətimizdə sağ olsun, axtaranlar, tapanlara minnət verəm, təşəkkür edirəm. Yanında yeni gelmiş əsgər olur, pilimiyotu atan olur. Özünü itirir, yerə yıxılıb qışqırır. Bu pilimiyotu götürüb atır, ona cürət verir ki, qaç, çıx, ora, bura. Bu özü də çəkilmək istəyəndə düşmənlər qranç pilimiyotuna ona yaxın atırlar. Ağır yaralanır, hətta erməni zabitini kəşfiyyata gedib tutub gətirmişdilər. Vardan adında bir baş leytinantı tutub gətirmişdilər. Rusiya Qarabağdakı separatçı rejimin rəhbərlərinə heç bir kömək etməyəcək. Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova bugün keçirilən brifinqdə belə açıqlama verib. Erməni jurnalistlərin təxribatçı suallarına tutarlı cavablar verən diplomat son hadisələrdə Ermənistan hakimiyyətini günahlandırıb. Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarovanın bugünkü brifingi daha çox Qarabağ ətrafındakı vəziyyətə və Ermənistan-Rusiya münasibətlərinə həsr olunmuşdu. Sanki şəhətə gələn erməni jurnalistlər bir-birinin ardınca qıcıqlandırıcı və həm də Rusiyadan kömək umduqlarını ifadə edən suallar ünvanlayırdı. Erməni müxbirin Rusiya erməni separatçıların keçmiş başçılarını Qarabağdan çıxarmaq üçün nə etdi sualına cavabında Zaxarova bunun Rusiya ilə heç bir əlaqəsinin olmadığını deyib. Вы не перепутали адресата вопроса. Их надо вывести или Siz sualı kimə ünvanlamalı olduğunuzu səhv salmısınız? Onları çıxarmaq lazımdır. Siz tamamilə hər şeyi səhv salmısınız. Əgər rəsmi İrəvanın sizin bəhs etdiyiniz vətəndaşlarına kömək üçün nə etdiyini soruşmaq istəyirsinizsə, bu sualı Ermənistan xinin rəsmi nümayəndələrinə ünvanlamaq lazımdır. Əgər Rusiyanın kömək göstərmək üçün nələr etdiyini soruşmaq istəyirsinizsə, yəqin ki, ilk növbədə adını çəkdiyiniz vətəndaşların Ermənistan vətəndaşları olduğunu xatırlamaq lazımdır. Onlardan bəziləri Rusiya vətəndaşlığından imtina edib, bəziləri isə əvvəldən yalnız Ermənistan vətəndaşlığına malik olub. Adlarını çəkdiyiniz şəxslərin heç birinin Rusiya vətəndaşlığı yoxdur. Daha sonra erməni jurnalist Qarabağda uydurma etnik təmizləmə barədə sual verməyə çalışıb. Lakin Zaxarova ona sualını bitirməyə imkan verməyərək, sual adı altında bu cür bəyanatlar verməyin yanlış olduğunu əlavə edib. Azərbaycanın Avropa İttifaqı ölkələri və Ermənistanın iştirakı ilə İspaniyanın Granada şəhərində keçirilməsi planlaşdırılan 5 tərəfli görüşdən imtina etməsinə Rusiyanın münasibətinə gəlincə, diplomat qeyd edib ki, bu Azərbaycanın suveren hüququdur. Rusiya xinin rəsmi nümayəndəsi də hesab edir ki, həmin görüşdə iştirakı nəzərdə tutulan Fransanın bölgə ilə bağlı planları məkirlidir. Zaxarova Fransanın Xarici İşlər Naziri
Ketrin Kolonna'nın dünen İravan'da Rusya sülh məramlarının Qarabağda öhdəliklərini yerinə yetirməməsiylə bağlı iddialarına da sərt cavab verib. Paris Qarabağ məsələsində yalan bəyanatlarla oyun oynamağa çalışır. Fransanın öhdəlikləri barədə danışmağa haqqı yoxdur. Mən Ketrin Kolonna'nın yerində olsaydım, tərəflər arasında zəmanətlər və öhdəliklər barədə susmağa üstünlük verərdim. Gəl ki, Fransa özünü vasitəçi adlandırır. Rusya sülh məramlarının Qarabağdakı gələcək taleyinə gəlincə diplomat qeyd edib ki, bu və digər məsələlər yerdəki vəziyyət nəzərə alınmaqla Azərbaycan tərəfi ilə müzakirə ediləcək. Zaxarova Rusiyanın Zəngəzur dəhlizinin açılması ilə bağlı mövqeyinə də aydınlıq gətirib. O bildirib ki, Moskva Azərbaycanla Naxçıvanı birləşdirən nəqliyyat infrastrukturunun açılmasını İrəvan-Bakı münasibətlərinin normallaşması istiqamətində potensial olaraq görür. Bəxtiyar Fətullayev, ATV Xəbər. Fransanın Avropa və Xarici İşlər Naziri Ketrin Kolonna'nın Ermənistan səfəri çərçivəsində Azərbaycana qarşı səsləndirdiyi əsasız iddiaları qətiyyətlə pisləyir və rədd edirik. Xarici İşlər Nazirliyindən bildirilib ki, 30 ilə yaxın müddətdə Azərbaycanlıların öz doğma torpaqlarından güc yolu ilə kütləvi şəkildə qovulmasına heç vaxt əhəmiyyət verməyən Fransanın indi heç bir əsas olmadan bölgədən könüllü əsasda getmiş erməni sakinlərin ərazidən zorla köçkün düşdüyünü iddia etməsi beynəlxalq ictimaiyyəti çaşdırmaq məqsədi daşıyır. Azərbaycanın keçirdiyi antiterror tədbirlərinin dinc erməni sakinlərə qarşı heç bir təhdid olmadığı həm beynəlxalq təşkilatlar, həm də Ermənistanın baş naziri tərəfindən bəyan edilib. Buna baxmayaraq, Fransa Xarici İşlər Nazirinin Azərbaycanın öz suveren ərazilərində atdığı legitim addımı cinayət adlandırması, saxtakarlıq olmaqla yanaşı Fransanın bölgədəki səriştəsiz siyasətini iflasa apardığını nümayiş etdirir. Bəli, Fransa açıq-aşkar Ermənistan sevgisini nümayiş etdirir və bu zaman son dərəcə ədalətsiz davranmaqdan çəkinmir. Xarici İşlər Naziri Ketrin Kolonna ötən gün İrəvanda Ermənistanlı həmkarı ilə birgə mətbuat konferansında deyib ki, Ermənistanın ərazi bütövlüyünü təhdid edən istənilən hərəkət qəti və bir mənalı cavabla nəticələnəcək. Fransa Ermənistanın ərazi bütövlüyünə qarşı istənilən təhdidlərə qarşı çox ayıq olacaq. Fransalı nazir ölkəsinin Ermənistana hərbi texnikanın verilməsi ilə bağlı müqavilə imzalamağa razı olduğunu belə açıqlayıb. Fransanın xarici işlər naziri Ketrin Kolonna son 5 ayda artıq ikinci dəfədir ki, Ermənistana səfər edib. Sonuncu səfər Azərbaycanın öz sərhədləri daxilində keçirdiyi lokal antiterror tədbirlərindən dərhal sonra gerçəkləşib. Rəsmi Parisin Ermənistan sərhədləri bizim üçün müqəddəsdir bəyanatı eləcə də Fransanın Ermənistanda müdafiə missiyası açmasının ardınca Kolonnanın İrəvana səfəri onu deməyə əsas verir ki, lokal antiterror tədbirləri nəticəsində bölgədə yaranan yeni reallıqları həzm edə bilməyən Paris və İrəvan birgə addımlar atmaq fikrinə düşüb. Elə məhz Ketrin Kolonnanın Fransanın Ermənistana hərbi texnikanın verilməsi ilə bağlı müqavilə imzalamağa razı olduğunu dilə gətirməsi də bundan xəbər verir. Fransalı nazir bildirib ki, bu müqavilə Ermənistana öz müdafiəsi üçün hərbi texnika əldə etməyə imkan verəcək. Son dövrlərdə Fransa əvvəlki böyük güc rolunu itirmə tendensiyasını yaşayır. Bu xüsusilə Afrikada, eyni zamanda Cənub-Şərqi Asiya regionunda baş verməkdədir və Fransa bu bölgələrdə əsas güc oynamaq rolunu itirməsini müəyyən mənada Cənubi Qafqazda kompensasiya etmək istəyində olduğu müşahidə edilir. Bu baxımdan Ermənistanın və Fransanın maraqları üst-üstə düşdüyü üçün onlar xüsusilə hərbi sahədə əməkdaşlığı aktivləşdirmək istəyində olduğu görülür. Fransanın Ermənistanda müdafiə missiyası yaratması onun ardınca Kolonnanın Ermənistana hərbi texnikanın verilməsi ilə bağlı Fransa dövlətinin razılığını ifadə etməsi Fransanın Ermənistanda militarizm və revanşizm meyllərini dəstəkləməsindən xəbər verir. Fransanın Ermənistana bu cür dəstək bəyanatları verməsi eyni zamanda Ermənistan ərazisindəki Avropa İttifaqının mülki missiyasının mandatının gücləndirilməsi ilə bağlı istəyi əslində Fransanın Cənubi Qafqazda sülh quruculuğu maraqlı olmadığını göstərir. Bugün artıq Paşinyanın izlədiyi xəttdə biz Ermənistanın öz xarici siyasətində daha çox təhlükəsizlik qaranti verə biləcək ölkələr axtarışında olduğunu görürük. Fransa NATO üzvüdür və NATO münaqişədə olan NATO üzvü olan ölkələrin münaqişədə olan tərəflərə silah satması ilə bağlı kifayət qədər ciddi məhdudiyyətlər mövcuddur və bu kontekstdə
Fransanın Ermənistana böyük həcmdə silahlar satması o qədər də real görünmür. O ki qaldı Fransa Xarici İşlər Nazirinin Qarabağda yaşayan etnik ermənilərin ərazidən zorla çıxarılmasına dair əsassız iddialarına, həmin şəxslərin müsahibələri kolonnanın ittihamlarının nə qədər absurd reallıqdan tamamilə uzaq olduğunu açıq şəkildə ortaya qoyur. Nəticə itibarilə bütün bu açıqlamalar onu deməyə əsas verir ki, Fransa Cənubi Qafqazda müharibənin bitməsində yox, əksinə ədavətin qızışdırılmasında maraqlıdır. Pərvin Muradzadə, ATV Xəbər. Əfsanəvi neftçi Azərbaycan neft xəritəsinin ən mükəmməl bilicilərindən Xoşbəxt Yusifzadə Haqqın dərgahına qovuşdu. Bugün görkəmli neftçi alim və geoloq, Dövlət Neft Şirkətinin birinci vitse prezidenti Xoşbəxt Yusifzadə ilə vida mərasimi keçirilib. Prezident İlham Əliyevin imzaladığı nekroloqda da qeyd olunduğu kimi Xoşbəxt Yusifzadə Azərbaycanın neft salnaməsinə parlaq səhifələr yazan şəxsiyyətlərdəndir. Onu özünə məxsus kalariti, yumor hissi, xarakteri, vətənə misilsiz fayda verən alim və mütəxəssis kimi gördüyü işlərlə daim ehtiramla xatırlayacağıq. Xoşbəxt Yusifzadə 14 yanvar 1930-cu ildə anadan olub. O, Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin Geoloji Kəşfiyyat Fakültəsini bitirib. 1992-1994-cü illərdə Azərneft Dövlət Konserinin birinci vitse prezidenti. 1994-2004-cü illərdə Azərbaycan Dövlət Neft Şirkətinin geologiya, geofizika və yataqların işlənməsi üzrə vitse prezidenti. 2004-2016-cı illərdə Dövlət Neft Şirkətinin geofizika və yataqların işlənməsi üzrə birinci vitse prezidenti. 2016-cı ildən isə SOKAR-ın birinci vitse prezidenti vəzifələrində çalışıb. Xoşbəxt Yusifzadə bənzərsiz bir şəxsiyyət idi. İncə yumoru, geniş qəlbi, aydın zəkası, dərin elmi məntiqə malik olan bir şəxsiyyət kimi də yaddaşlarda qalır. Xoşbəxt Yusifzadə öz sağlığında adının əbədləşdirməsini görən xoşbəxt insanlardan biri olur. Düşünürəm ki, yaşadığı mənalı həyat həm Azərbaycanın iqtisadiyyatına, həm Azərbaycanın elminə bir böyük bir miras bıraxacaq. Onun zamanında Azərbaycan neft sənayesində, neft quyularının kəşfində, geoloji elmində yəni nailiyyətləri uzun bir müddət Azərbaycan vətəndaşlarının, Azərbaycan xalqının rifahının daha da yaxşı olmasına xidmət edən bir nailiyyətlər olacaq. Xoşbəxt Yusifzadənin Xəzərdə geniş miqyaslı axtarış-kəşfiyyat işlərinin uğurla aparılmasında və dənizin zəngin potensialının üzə çıxarılmasında müstəsna xidmətləri var. Alimin rəhbərliyi və iştirakı ilə Azəri, Çıraq və Günəşli də daxil olmaqla 20-dən artıq neft və qaz yatağı kəşf edilərək istismara verilib. Bu yataqların kəşfi ölkəmizin neft strategiyası üçün mühüm əhəmiyyət daşıyır. Azərbaycanın neft salnaməsində parlaq səhifələr yazan Xoşbəxt Yusifzadə həm də gözəl ailə başçısı olub. Yaxşı dayı idi, yaxşı ata idi, yaxşı oğul idi, yaxşı qardaş idi. Yaxşı geoloq idi, yaxşı alim idi, yaxşı akademik idi, onu bütün Azərbaycan bilir. Amma ailə üzvləri üçün o ancaq yaxşı ata idi, baba idi, qohum idi. Hamımızın xeyrində, şərində, hər şeydə iştirak eləyirdi. Xoşbəxt Yusifzadənin xidmətləri hər zaman yüksək qiymətləndirilib. Heydər Əliyev, İstiqlal, Şöhrət, Şərəf, 1-ci dərəcəli əmək ordenləri və Azərbaycan Respublikası Prezidentinin fəxri diplomu ilə təltif edilib. Əməkdar mühəndis fəxri adına layiq görülüb. Görkəmli geoloqun adına Akademik Xoşbəxt Yusifzadə tankeri də istismara verilib. Əfsanəvi neftçi 1-ci fəxri xiyabanda dəfn olunub. İsmail Əmirli, Şəhriyar Əhmədli, ATV Xəbər. İmişlinin Çaxırlı kəndində avtomobillə traktor toqquşub, nəticədə iki nəfər həyatını itirib. Sərnişin Çingiz Ağayev hadisə yerində, sürücü Araz Kazımov isə xəstəxanada həkimlərin səyinə baxmayaraq dünyasını dəyişib. Qəzanın baş vermə səbəbləri araşdırılır. Ucarın Qazyan kəndində Qədir Nuriyevə məxsus evdə yanğın olub, 6 otaqlı ev əşyalarla birgə tamamən yanıb. Ev sahibinin sözlərinə görə alov əvvəlcə evə bitişik artırmada və 2 avtomobildə başlayıb. Yanğın qısa müddətdə evə və bitişik 40 kvadrat metrlik tövləyə də keçib. Yanğın söndürənlər alovun yaxınlıqdakı evlərə keçməsinin qarşısını alıb. Hadisə zamanı xəsarət alan olmasa da avtomobillər və ev tamamən yanıb. Yanğının hansı səbəbdən baş verdiyi araşdırılır. Hadisə 2-15 dəqiqə qalmış. Uşaqlar səs gəldi, düşdülər yerə. Gördülər ki, naves başlayıb yanmağa. Aşağıda maşınların ikisi də birdən başlamışdı yanmağa. Xeyr, dokumentlərim hamısı yanıb.
Paytaxtın Əsimi rayonunda yerleşen orta məktəblərdən birinin yaxınlığında narkotik maddələrin satışı iddiaları ilə bağlı araşdırmalar nəticəsində Zaur Hacıyev saxlanıb, onun üzərindən 102 gram heroin aşkar edilib. Zaur Hacıyevin narkotik maddələrin satışını təşkil etməklə bərabər aludəçisi olduğu, ondan birgə görüntülənən şəxslərin məktəb şagirdləri yox, narkotik vasitə istifadəçiləri olduğu müəyyənləşib. Şübhəli şəxs barəsində cinayət işi başlanıb. Paytaxtın Nizami və Sabunçu rayonlarında piyada səkiləri zəbt olunub. Məcburiyyət qarşısında qalıb, sakinlər avtomobillərin yoluna çıxıb, nəticədə təhlükə ilə üzləşirlər. Piyada səkilərini kim zəbt edib, niyə onların bu qanunsuzluğuna göz yumulur? Mövzunu araşdırmışıq. Nizami rayonu Qaraqaraya prospekti 102 ünvanındayıq. Belə ki, burada piyadalar üçün nəzərdə tutulan səki obyekt tərəfindən zəbt olunub. Piyadalar isə məcbur olub, avtomobillərin hərəkət etdiyi yolla gedirlər. Bu isə onların həyatı üçün hər an təhlükə ola bilər. Bir metr 20 santa elində peşkod yolu olmalıdır minimum. Orada poliklinika var, deyirəm oradan gecəlində uşağına çıxanlar mən bilməm necə gedirlər. Səki boş olmalıdır ki, bizə rahat keçib gedək. Həyatımız təhlükədə olur da, maşınlar qəflətən gəlir, bizim xəbərimiz olmur. Açıq olsun səki, cəmatın gediş-gəlişi rahat olsun. Məsələ ilə bağlı obyekt sahibi bildirdi ki, həmin səkinin üzərindəki tikili 2015-ci ildə inşa olunub. Aidiyyəti qurumlardan icazə sənədi də var. Onun dediklərini Nizami rayon icra hakimiyyətində də təsdiqlədilər. Elə isə maraqlıdır, icazə zamanı buranın piyada səkisi olduğu niyə nəzərə alınmayıb? Analoji vəziyyət Sabunçu rayonunda da hökm sürür. Sabunçu rayonu Oskar Əfəndiyev küçəsində isə piyada səkisi çox mərtəbəli bina inşa edən tikinti şirkəti tərəfindən hasarlanıb. Piyadalar isə məcbur olub avtomobillərin hərəkət etdiyi yolla gedirlər. Müşahidələr zamanında aydın olur ki, burada avtomobillər çox sürətlə hərəkət edirlər. Bir adam əlində gər veşi varsa heç oradan gedə bilmir. Ümumiyyətlə düzgün qurulmur. Mən belə gedirdim, istiqamətimi dəyişdim ki, yəni orada maşın yoluna çıxıram, onu keçmişəm sol tərəfə getmək. Təhlükəlidir. Əlbəttə təhlükəlidir. Məsələ ilə bağlı tikinti şirkətindən bildirildi ki, ərazidə işlər tamamlandıqdan sonra səkidə piyadaların hərəkəti üçün zəruri şərait yaradılacaq. Elşad Bayramoğlu, Rahib Səfərov, Əhməd Məmmədov, ATV Xəbər. Paytaxtda son günlər yollarda avtomobillərin sıxlığı daha çox müşahidə olunur. Səbəblər məlumdur, ancaq bəzi hallarda nasaz vəziyyətdə yolda qalan maşınlar da tıxac yaradır. Yol polisi sürücülərə xəbərdarlıq edir. Nasaz avtomobillərlə yola çıxmayın, əks halda cərimə qaçılmazdır. Dərnəgül yolunda 2 saata yaxın tıxacda qaldım və maşın ayağımın altında söndü, mühərrikdə tüstüləməyə başladı. Maşını evakuator vasitəsilə gətirdim ustanın yanına. Radiatorda su olmadığı üçün, susuz sürdüyümə görə belə tüstülənmə baş verdi. Yolda getdiyim yerdə maşın xarab oldu, yolda qaldım. Evakuatordan ustanın yanına gətirdim. Ustaya göstərəndən sonra datçıq işləmirdi. Hər iki sürücü nasaz vəziyyətdə avtomobil idarə etdiklərinə görə nəqliyyat vasitələri yolda xarab olub. Bu isə tıxaclı yollarda vəziyyəti bir qədər də mürəkkəbləşdirib. Usta Əli Əliyev deyir ki, son günlər sıxlıq ucbatından avtomobillərdə nasazlıq yaranır. Bəs nə edək ki, bu cür problemlə qarşılaşmayaq? Sıxlığa görə avtomobil durduğu yerdə çox işləyir. Buna görə də mühərrikdə mühərrik normal artıq işlədiyinə görə qızmalar baş verir. Əsas məsələ avtomobilin mühərrikin soyutma sisteminin düz işləməməsindən olur. Avtomobilin soyutma radiatorunun pəri var. Bəzən bu pər işləmir. Avtomobilin radiatorunun təmizlənməsi və yaxud da ki, içində suyu olub olmamağına görə sürücülər yolda qalırlar. Bakı Şəhər Baş Dövlət Yol Polisi İdarəsindən isə bildirildi ki, sürücülər daima avtomobilin sazlığına diqqət etməlidirlər. Əks halda cərimə oluna bilərlər. Əgər nəqliyyat vasitəsi nasaz formada idarə olunursa, İnzibati Xətalar Məcəlləsinin 342-ci maddəsinə uyğun olaraq 50 manatdan 150 manata qədər məbləğində cərimə nəzərdə tutulan hallar müəyyən edilib. İctimai nəqliyyatın hərəkətinə əngəl yaratmamaq, ümumiyyətlə yollarda xaos və tıxaclara səbəb olmamaq üçün avtomobillərinizin sazlığını daim diqqət mərkəzində saxlamalısınız. Əks təqdirdə avtomobilinizin nasazlığı ucbatından yollarda hərəkət iştirakçılarına yaratdığınız problemlərə görə cərimələnə bilərsiniz. Elşad Bayramoğlu, Samir Göylərli, Məhəmməd Hacızadə, ATV Xəbər.
İndi nar mövsümüdür, ancaq Göyçayda nar tədarükü ilə məşğul olan fermerlər məhsuldarlıqdan narazıdır. Onlar deyir ki, bu il bağlarda agrotexniki qulluq aparılsa da havaların gah qızmar, gah da yağmurlu keçməsi səbəbindən meyviyə xəstəlik düşüb. Elə bu səbəblər də məhsuldarlığa və keyfiyyətə təsirsiz ötüşməyib. Bu gördüyünüz boz sürmə xəstəliyidir. Bu quruşun iki də deyirlər. Bunu təmizləmək heç bir agrotexniki qayda falan heç də buna kömək eləmir. Göyçayda nar yetişdirən bağ sahibləri bu il məhsulun az olmasından narazıdırlar. Buna səbəb havaların qeyri-sabit keçməsi olub. Anormal istilər keçdi və o çiçəklənmə fazasında meyvənin tutumu demək olar ki, çıxdı sıradan. Nar zəif gətirib. Gətirəni də saxlamaq mümkün deyil. Yağış yağdı. Bu dediğimiz o boz sürmə xəstəliyi düşdü, məhsulu bir səhər çürüm aparır. Bu da istər-istəməz fermerin büdcəsinə ziyandı. Fermer deyir ki, məhsulu yetişdirənə qədər bağda 6-7 dəfə dərmanlama işləri aparılıb, agrotexniki işlər görülüb. Lakin bağlara vurulan gübrələrin keyfiyyətində problem olduğundan müsbət təsir göstərməyib. Güvücü çürümələr gedir, yandan düşüb, gün yandırmışsadır, burada çürüyür. Keçən il məsəl üçün 10 kilo yığdığımız ağaçdan, 15 kilo yığdığımız ağaçda bir illərim safnar 5 kilo qalmayıb. Dərmanlar vaxtında vurulub, ondan sonra budamalar aparılıb. Bizdə əsas gülöşən ardı, bizdə vələsi olur. Agronom Zaur Hacıyev isə deyir ki, hazırki problem bütün Aran iqtisadi rayonlarındakı bağlara əhatə eləyir. Fermerlər bu kimi halların qarşısını almaq üçün əvvəlcədən iyul-avqust aylarından kompleks tədbirlər görməli idi. Bu aparılmalıdır. İyul ayında artıq narlar meyvə formalaşmış bir formada olur. Belə deyə başa düşülən, yəni nar meyvələri artıq limon boyda olduğu müddətində birinci müalicəni o vaxt eləyənir. Ondan sonra avqust ayında ikinci profilaktik mübarizə tədbiri aparılır. Qeyd edək ki, nar bağları daha çox Göyçayın Bığır, Hacalı kənd, Qarabaqqal, Lekçılpaq, Qaraxıdır, Alxasafa, Aşağı Qara Məriyyəm kəndlərində salınıb. Göyçayda 65 növ nar olsa da, əsasən Gülövşə, Balamürsəl, Şirinlar, Vələs və digər növlərə kilir. Hazırda rayon ərazisində 30.408 hektar nar bağı mövcuddur ki, bunlardan 30.290 hektarı bar verəndir. Səadət Ayazqızı, Samir Cəbiyev, Məhəmməd Hacızadə, ATV Xəbər, Göyçay. Türkiyə aya ilk kosmik aparatını 2026-cı ildə göndərəcək. Bu barədə Türkiyənin Kosmik Agentliyinin sədri Sərdar Hüseyin Yıldırım Beynəlxalq Astronavtika Kongresi çərçivəsində Türkiyə səfirliyində təşkil olunan ziyafətdə məlumat verib. Qeyd olunub ki, Türkiyə 2026-cı il Beynəlxalq Astronavtika Kongresi üçün namizədliyini irəli sürüb. Türkiyənin ölkəmizdəki səfiri Cahid Bağçı bildirib ki, Türkiyə son illər ərzində texnologiyanın digər sahələrində olduğu kimi aerokosmik tədqiqatlar sahəsində də böyük uğurlara imza atıb. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın bugünə planlaşdırılan İspaniya səfəri təxirə salınıb. Türkiyə mediası məlumat yayıb ki, Türkiyə dövlət başçısı səhhətində yaranan problem soyuq dəymə səbəbindən səfəri ləğv edib. Xatırladaq ki, Rəcəb Tayyip Erdoğan İspaniyaya Avropa Siyasi Birliyinin samitində iştirak üçün səfər etməli idi. Ermənistan Başnaziri Nikol Paşinyan hansı halda istefa verə biləcəyini açıqlayıb. O, Ermənistan parlamentində çıxışı zamanı bildirib ki, ölkənin bütün təhlükəsli problemlərinin həll olunacağına əmin olarsa, bu zaman istefa verə bilər. Bütün təhlillər onu göstərir ki, istefa olarsa vəziyyət daha da pisləşəcək deyə Paşinyan qeyd edib. Lakin onun açıqlamaları müxalifətdən olan deputatları qəzəbləndirib. Paşinyanın tez-tez sözünü kəsən müxalif parlamentarilər başnaziri özündən çıxarıb. Ermənistanın Beynəlxalq Cinayət Məhkəməsinin Roma statutunu qəbul etməsi onun Rusiyadan uzaqlaşma tendensiyasının bir hissəsidir. Rusiyanın Xaricişlər Nazirinin müavini Sergey Ryabkov Ermənistan parlamentinin sözü gedən əsasnaməni ratifikasiya etməsinə münasibət bildirərkən belə deyib. Tarix əminəm ki, hər şeyi öz yerinə qoyacaq deyə diplomat qeyd edib. İran Ermənistanda Amerika Birləşmiş Ştatları ilə birgə hərbi təlimlərin keçirilməsindən narahatdır. İranın Silahlı Qüvvələri Baş Qərargahının rəisi Məhəmməd Hüseyn Bageri, Ermənistanın Milli Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryanla görüşdə belə deyib, bildirib ki, regiondan kənar və yeni oyunçuların bölgədəki iştirakı, mürəkkəbliyi və
destabilliyi artırır. Bölgede böhranın yaranması için hiçbir sebep yoktur. Region ülkeleri diyalogla meseleleri ve problemleri hall etmelidir. Regionda sülh bütün ülkelerin xeyrinədir ve təhlükəsizlik region ülkeleri tarafından təmin olunmalıdır. Bagiri qeyd edib ki, İran, Ermənistan, Azərbaycan sərhədinə müşahidəçi göndərməyə hazırdır. Qafqazda baş veren təhlükəsizlik prosesleri regionun təhlükəsizliyində effektiv təsirə malikdir. Qafqazda gərginliyin davam etməsi Ermənistan və Azərbaycan eləcə də digər region ölkələrinin xeyrinə deyil. Sıradakı sujetdə keçmiş voleybolçunun həyat hekayəsindən danışacağıq. Vaxtı ilə milli komandamızın kapitanı olub. 30-dan çox ölkədə Azərbaycanı layiqincə təmsil edib. 2014-cü ildən idmandan uzaqlaşan voleybolçu təəssüf ki, spirtli içki aludəçisinə çevrilib. Söhbət kimdən gedir? Bir vaxtların voleybol ulduzu niyə həyata küsüb? Əməkdaşımız İsmail Əmirlinin reportajında. Azərbaycan vətəndaşı olan 34 yaşlı Aleksandr Teterinin voleybola marağı kiçik yaşlarından başlayıb. 2006-cı ildə bədən tərbiyəsi institutuna daxil olur. Qısa zamanda idman karyerasında böyük uğurlara imza atır. 2012-2014-cü illərdə milli komandamızın kapitanı kimi fəaliyyət göstərir. 2 il ərzində məndə heç nə alınmırdı. Top tutmağıdır, top vurmağıdır, alınmırdı. Yəni ki, çox voleybol çox çətin bir məsələdir. Gündə 2 dəfə məşq, yəni ki, səhər saat 9-dan 11-ə kimi. Sonra bir yeməkdir, akşam saat 5-dən 7-yə kimi də yenə məşq edir. Nə kimi çətinliyi var voleybolun? Sən güclü olmalısan. Bizim setkamız, mən uzadan yerdə buradandır. İndi siz təsəvvür edin ki, mən qalxanda setka buradandırsa, sən hiç olmasa tullanıb top vurmalısan da, yəni ki, yüngül yox. 30-dan çox ölkədə Azərbaycanı uğurla təmsil edən Aleksandr idman ustası adına layiq görülür. 2010-cu ildə keçirilən İngiltərə-Azərbaycan qarşılaşması idmançıya böyük şöhrət gətirir. Oyunda 3-0 hesabı ilə qalib gələn komandamızın qələbəsində Aleksandrın 7 qolu həll edici olur. Heç kim uda bilmirlər, çünki konkurensiya çox idi da, dedim. Biz udmuşuq. Necə oldu İngiltərə oyunu? İngiltərə 3-0. 25-16, 25-18, 25-10. Təəssüf ki, bütün bu uğurların fonunda Aleksandr həyatını istədiyi kimi qura bilmir. Qarşılaşdığı bəzi maddi mənəvi çətinliklər onu ruhdan salır. 2015-ci ildə ailə həyatı dağılır. Ardınca professional kariyerasını bitirir. Elə o vaxtdan içkinin əsrinə çevrilir. İdmanı atıb içməyə başlamaq səncə seçim idi mi? Yəni, başqa cür eləyə bilərdim, düzdürmü? Başqa cür eləyə bilərdim. Əgər kimsə heç olmasa mənə hörmət qoysa, keçmiş yoldaşım handbol üzrə yığmada oynayırdı. Baxdım ki, yoldaşım mənə çox istəmir, mən neynəmədiydim. Nə üçün incidim? O fəxr edildi məndən üçün. Övladın var? Mənim bir dənə qızım var, adı Evelin adı. Onun bu dəqiqə 12 yaşı var. Darıxırsan uşağım üçün? Darıxıram. İnanırsan, bir söz var, deyir, kişi ağlamaz. Yadıma düşür ki, sən bir balaca övladın varsın ki, sən qucaqlamaq istəyirsən, sən bunu qucaqlaya bilmirsən. Sən neyəcəksən atam? Tək oturmuşsan, neyəcəksən, ağlamalısan da, düz deyil. Biz deyərdik ki, bas sənə hansısa bir formada köməkləyə ümumiyyətlə içməyəsin. Adam, söhbətin düzü, sizin olmağınız mənə üçün çox şaddır, sözün açığı. Mənə başqa bir daşı köməyimiz lazımdır. Onu dinlədikcə bir daha anlayırsan ki, insan özü istəmədən heç kim onu düşdüyü bataqlıqdan xilas edə bilməz. Köməyimizi qəbul etməsə də, voleybol meydançasına getmək təklifimizlə razılaşdı. Keçmiş voleybolçu idman meydançasında. İllərlə əlinə almadığı topu götürəndə ürəyindən nələr keçdi, hansı hissləri keçirdi, bax bunu yalnız o bilir. Bəlkə də illər əvvəl çətinliklərə sinə gərib davam etsəydi, həyatı fərqli olardı. Ancaq təəssüf ki, bəlkələr və kaşkilər heç nəyi geri qaytarmır. Həyatda yaşadıqlarımız öz seçimlərimizdir və bəzən yanlış seçimlərimizin qurbanı ilə özümüz oluruq. Unuduruq ki, həyatda heç kim və heç nə özümüzü məhv etməyə dəyməz. İsmail Əmirli, Rahib Səfərov, ATV Xəbər. Günün idman yeniliklərini Nicat Babayev çatdıracaq. Mən sizlə sağlaşıram. Hər şey könlünüzcə olsun, salamat qalın və əsla ruhdan düşməyin.